Salam əziz xanımlar, əgər siz sidik qaçırmadan əziyyət çəkirsinizsə, sidik qaçırma sizin həyat keyfiyyətinizi aşağı salırsa, bugünkü videom məhz sizə aiddir. Sidik qaçırma dediyi ağımıza gələn ilk şey cərrahi əməliyyatdır, amma bu heç də belə deyil. Sidik qaçırmanın çox hallarda səbəbi sinirsəl patologiyalardır. Sinirsəl patologiyalar isə cərrahi üsullə deyil, medikal, yəni dərman ilə tədavi olunur. Cəmi 2 aylıq dərman ilə müalicədən sonra siz sidik qaçırmadan qurtula bilərsiniz. Biz klinikamızda sidik qaçırmanı dərman şəklində uygulaya bilirik və bunu flaster ilə edirik. Yəni flaster dediyimizdə bir yapışqan nəzərdə tutun, qarının ön divarına yapışdırılır və dərman dəri vasitəsilə qana sorulur və bu şəkildə siz gündəlik dərman qəbul etmək zərurətində, məcburiyyətində olmursunuz. Əgər siz də bu problemlərdən əziyyət çəkirsənizsə, bizə müraciət edərək bu üsul ilə həyat keyfiyyətinizi artıra bilər və sidik qaçırmanızdan qurtula bilərsiniz.